Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev yanvarın 5-də Anar Kərimovun Mədəniyyət Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edib. Dövlət başçısı qəbulda çıxış edib. Prezident çıxış zamanı Füzulidə yeni beynəlxalq aeroportun tikiləcəyini qeyd edib. Stat, mənim göstərişimlə Füzulidə beynəlxalq aeroport tikiləcəkdir. Artıq göstəriş verildi. İndi yerlər seçilir. Minalardan təmizlənmə işləri aparılacaqdır. Mən göstəriş vermişəm. Bu il Füzulidə beynəlxalq hava limanı yaradılmalıdır. Hər halda uçuş enməz olağı istifadəyə verilməlidir. Qeyd edək ki, hal-hazırda Füzuli rayonundan Şuşaya yeni yol çəkilişi davam etdirilir.